Bu gün sizə əlavə mövzusu barədə məlumatlar verəcəm. Əlavə özündən əvvəl gələn üzvü izah edən sözlərə deyilir. Sözə və ya söz birləşmələrinə deyilir. Əlavə, yəni ki, bir üzv vardı, bir digər üzv onun barədə məlumat verir. Onu izah edir, onu aydınlaşdırır. Bu hissə olur. İkinci, izah edən hissə əlavə adlanır. İzah olan hissə isə əlavəli üzv adlanır. Əlavəli üzv adlanır. Bir məlumat verirəm qarşı tərəfə və onu anlaşılmayacağını hiss etdikdə nə edirəm? Əlavədən istifadə edirəm və bu adlanır. Dediyim kimi, əlavə digər hissəsi adlanırsa əlavəli üzv. Bunu indi cümlələrlə izah eləyək. Tutaq ki, deyirəm ki, orada məktəbdə görüşdük. Görüşdük, kim biz? Harada görüşdük? Orada görüşdük. Mən əgər orada görüşdük desəm, qarşı tərəf bu barədə dəqiq olaraq məlumat almadı ki, ora haradır? Ora müxtəlif yer ola bilər, həyət ola bilər, məktəb ola bilər, küçə ola bilər, müxtəlif ərazilər ola bilər. Biz orada deyəndə nəyi nəzərdə tutmuşuq? Məktəbi nəzərdə tutmuşuq. Yəni ki, ikinci hissəmiz, əlavə olan hissəmiz əlavəli üzv barədə izahat verdi və onu aydınlaşdırdı. Və növbəti misal verək ki, deyirik ki, oradakı, yəni sinifdəki oğlan dostumdur. Dostumdur. Kim oğlan? Hansı oğlan? Sinifdəki oğlan. Hansı oğlan? Oradakı oğlan. Gördük ki, əgər mən sinifdəki sözünü istifadə eləməsəm, desəm ki cümləni, oradakı oğlan dostumdur. Ora haranı nəzərdə tutduğum barədə dəqiq bir məlumat yoxdur. Ona görə biz növbəti bir izah eləyici hissədən, yəni ki, əlavədən istifadə edib sinifdəki sözünü yazırıq və məsələni daha da aşkara çıxardırıq. Burada nə oldu? Sinifdəki sözü əlavə, oradakı sözü isə əlavəli üzv kimi çıxış elədi. Sonra bir məlumatı verək ki, bütün cümlə üzvlərinin əlavəsi olur. Bütün cümlə üzvlərinin. Biz yuxarıda yer zərfinin əlavəsi gördük, təyinin əlavəsini görürük. Bunlar əvvəl tamamlığın, xəbərin, mübtədanın əlavələri vardır. Sizə əsasən xəbərin əlavəsi vardır məlumat verim. Testlərdə xəbərin əlavəsi barədə bir çox çaşdırıcı məqamlardan istifadə ola bilir. Tutaq ki, deyirəm ki, biz orada belə deyək, kəndin kənarında idik. Biz orada kəndin kənarında idik. Burada çox adam testləri işləyərkən gəlir, orada sözünü görür və orada harada sualını verir və yer zərfli kimi qəbul edir. Amma biz dedik ki, əlavə və əlavəli üzv, yəni əslində bir cümlə üzvü sayılır. Yəni ki, ikinci bir cümlə üzvü kimi götürə bilmərik. Orada tutaq ki, bu yer zərfliyi, bu da ikinci yer zərfliyi və ya bu təyin, bu da ikinci təyin deyənməliyik. Bir cümlə üzvü kimi qəbul olunur. Biz orada idik, bunu indi mən yer zərfliyi kimi götürə bilərəmmi? Bunu mən yer zərfliyi kimi götürə bilmərəm. Səbəb, çünki burada idi hissəciyi vardır. İdi hissəciyi varsa, o hissə nə olmalıdır? Xəbər adlanmalıdır. Deməli, kəndin kənarında idik hissəsi xəbərdir. Bunun da bir hissəsi xəbər, bir hissəsi yer zərfliyi kimi götürülə bilməz. Deməli, burada birinci hissədə xəbərdir. Sadəcə birinci hissədə nə baş verib? Bizim ellipsis adlanan, yəni ki, şəkilçinin ixtisarı adlandırdığımız hissə vardır. Bizim əslində burada idi deyilən bir hissəmiz vardır. Biz orada idik, yəni kəndin kənarında idik. Bunu izah edir. Deməli, bu hissəmiz də əslində xəbərdir, bu hissəmiz də xəbərdir. Buradakı idi hissəciyi və ya dır hissəciklərindən istifadə oluna bilir. Bəzən də dır hissəciklərindən istifadə olunur. Bizim evimiz orada, kəndin kənarındadır tutaq ki. Belə versiyalarından götürək. Məsələn, bizim evimiz orada, kəndin kənarındadır. Belə bir şey ola bilir. Burada da avtomatik bizim evimiz oradadır kimi istifadə olunacaq. Oradadır kimi istifadə olunacaq və xəbər vəzifəsində götürülmüş olacaq. Yəni, belə ehtimallar görərsə çaşmayıb, yer zərfliyi istifadə eləməyin. Əlavə və əlavəli üzv arasında ümumi olaraq hansı durğu işarəsindən istifadə olunur? Əlavə və əlavəli üzv arasında əsasən tre işarəsindən və vergül işarəsindən istifadə oluna bilir. Biz gördüyümüz kimi
Bax bu hissədə və bu hissədə tire işarəsindən istifadə eləmişik. Əlavənin əsas duruxu işarəsi, yəni tire işarəsindən istifadə olunur. Vergül işarəsindən də istifadə oluna bilər deyilir. Vergül işarəsindən, misal üçün, yəni bağlayıcısı gəlir. Bəzən əlavə və əlavəli üzv arasında yəni bağlayıcısı girə bilir. Yəni bağlayıcısı girdikdə, yenidən əvvəl vergül işarəsindən istifadə edirik. Orada da yəni sinifdəki burada vergülümüzü görürük biz. Amma digər ehtimallarda gördüyümüz kimi tire-dən istifadə eləmişik. Əlavə və əlavəli üzv arasında qarşılayan fikirlərdən biri də biz deyirik, yəni ki, biz deyirik, qaydada belə göstərir ki, əlavə və əlavəli üzvün cümlə üzvü eyni olmalıdır. Testlərdə bunu çaşdırıcı bir versiyada verir ki, əlavə və əlavəli üzvün nitq hissəsi eyni olmalıdır. Bu yanlış fikirdir. Nitq hissəsi eyni olmaya da bilər. Nitq hissəsi eyni olmaya da bilər. Yəni gördüyümüz kimi, məsələn, bu oradakı, yəni daçı şəkilçili sözlərlə bağlı bilirik ki, üzərində daçı və ki şəkilçisi olan sözlər sifət olurlar. Və oradakı sözü də sifətdir, sinifdəki sözü də sifətdir. Cümlə üzvü olaraq ikisi də təyindir. Aha, burada hər iki şey eynidir. Amma, məsəl üçün, burada məktəbdə sözü də yer zəfliyidir, orada sözü də yer zəfliyidir. Cümlə üzvü olaraq eynidirlər. Amma nitq hissəsi olaraq məktəbdə sözü, məktəb sözü, yəni belə deyək, isim kimi götürülür. Ora sözü isə yer zərfidir, nitq hissəsi olaraq yer zərfidir. Deməli, bunların nitq hissəsi necə oldu? Nitq hissəsi həm eyni, həm müxtəlif ola bildik və ya burada orada sözü yer zərfidir, kəndin kənarı ismi birləşmədir. Üçüncü növ təyini söz birləşməsidir, ismi birləşmədir yəni. Yəni gördüyümüz kimi əlavə və əlavəli üzvün nitq hissəsi cəhətdən fərqliliklər baş verə bilir. Amma cümlə üzvü cəhətdən burada fərqlilikdən söhbət gedə bilməz. Yəni gördüyümüz kimi bu məsələlər yerində istifadə olunur. Bir də bir məsələdən danışaq. Yəni bu hissələri təmizləyim. Deməli, əlavə və əlavəli üzvün bir ehtimal da var ki, sən İbadov Rəşad bunu bacararsan. Bacararsan kim sən? Bacararsan nəyi bunu? Kim bacarar? İbadov Rəşad. İbadov Rəşad. Burada İbadov Rəşad sən sözünü izah edir. Yəni ki, sən bunu bacararsan deyəndə mən kimi nəzərdə tuturam? İbadov Rəşadı nəzərdə tuturmuşam. Və yəni ki, əlavəli üzvümüz birinci şəxsin təki və ikinci şəxsin təki ilə ifadə olunduqda əlavənin hər iki tərəfində vergül işarəsi istifadə olunur. Çünki sən, İbadov Rəşad, burada iki dəfə fasilə vermiş oluruq. İki dəfə fasilə verdiyimiz üçün sənindən sonra da vergül, İbadov Rəşaddan sonra da vergül işarəsi istifadə olunur. Burada ikinci bir məqamımız var ki, ikinci bir məqamımız. Biz görürük ki, sən bunu bacararsan. Sənlə bacararsan arasında şəxsə görə uzlaşma özünü göstərir. Amma İbadov Rəşadla bacararsan arasında İbadov Rəşad bunu bacarar deyə istifadə edilmək. Bacarar kim İbadov Rəşad? Yəni ki, burada şəxsə görə uzlaşma pozulmuş sayılır. Demək olar, bizim dilimizdə şəxsə görə uzlaşma pozulmur. Kəmiyyətə görə uzlaşmanın pozulma yerləri var. Amma şəxsə görə uzlaşma demək olar ki, pozulmur. Amma burada bu ehtimal, yeganə ehtimallardan biridir deyə bilərik ki, şəxsə görə uzlaşmanı pozulmuş gördük. Bir də bizi testlərdən nə çaşdıra bilər? Bizdə hər zaman cümlə üzvünün əlavəsi olur sözü yanlışdır. Bəzən testə verir ki, hansı cümlədə cümlə üzvünün əlavəsi yoxdur. Cümlə üzvünün əlavəsi olmaya bilər. Bir məsəl üçün xitab verə bilər. Xitabın ifadəsi olar ki, Arif, qardaşım, Arif, qardaşım, məni dinlə. Məni dinlə. Dinlə kimsən, kimi dinlə, məni dinlə. Burada Arif də, qardaşım da xitab vəzifəsində istifadə olunur. Biz bilirik ki, xitab cümlə üzvü deyil. Xitab cümlə üzvü deyilsə, deməli burada cümlə üzvünün əlavə vardır. Biz bilirik ki, görürük ki, burada Arif, yəni ki, Arifdən çox Arif ola bilərdi. Bu hansı Arifdən danışır? Qardaşı Arifdən danışır və ya dostuna qardaşım olaraq izah edir. Yəni ki, qardaşım burada əlavədir, Arif isə əlavəli üzvdür. Və əlavə var, amma cümlə üzvünün əlavəsi adlandıra bilməli. Bu nəyin əlavəsidir? Xitabın əlavəsidir. İkinci ehtimalda belə bir şey olur ki, belə deyim, deyirik ki, Akşini Rəşadın dostunu
Daha doğrusu belə bir şey de yok. Belə deyim. Diyebilirim ki Rəşadın Qaşımın dostu Akşin geldi. Geldi kim Akşin? Hansı Akşin geldi? Rəşadın dostu Akşin, qardaşımın dostu Akşin. Bu ehtimallarda, bak biz görürük ki, buradan sona kadar bu nedir? Üçüncü növ təyini söz birləşməsidir. Üçüncü növ təyini söz birləşməsidir bu isə. Gəldi kim? Akşin, hansı Akşin? Qardaşımın dostu, Rəşadın dostu Akşin gəldi. Burada bu isə bütün təyin olarak istifadə olunur. Əlavə isə sadəcə qardaşım sözü Rəşad sözünü izah edir. Qardaşım sözü Rəşad sözünü izah edir və burada dostu sözündən bağlı heç bir izahat yoxdur. Bu ehtimallarda, belə ehtimallarda biz deyənmərik ki, hansısa bir cümlə üzvü əlavəli istifadə olmuşdur. Burada baxırıq ki, həmin cümlə üzvü hansı söz birləşməsi ilə istifadə olunub. Burada görürük ki, üçüncü növ təyini söz birləşməsi vardır, ismi birləşmənin bölməsi olan və üçüncü növ təyini söz birləşməsinin aslı tərəfi əlavəli işləmişdir deyirik. Əsasən birincisi isə burada biz bilirik ki, bu aslı tərəfdir, bu da onu izah edən tərəfdir. Və deyirəm ki, oradan kənddən qayıdanda qəzaya uğradık. Uğradık, qəzaya uğradık. Kim biz? Ne zaman qəzaya uğradık? Oradan qayıdanda. Oradan qayıdanda burada görürük ki, nə olacaq artıq? Zaman zərfli vəzifəsində istifadə olunub. Amma bu zaman zərfini izah edən bir hissəmiz yoxdur bizim. Burada görürük ki, bu hissə nədir? Anda şəkilçisi vardır. Zaman zərfli kimi götürdüyümüz isə feili bağlama tərkibidir. Feili bağlama tərkibinin aslı tərəfini, yəni oradan sözü feili bağlama tərkibinin aslı tərəfidir. Yəni birinci tərəf aslı olur, sonuncu söz əsas tərəf üçün götürülür. Aslı tərəfini izah edir kənddən sözü. Deməli, belə ehtimallarda dediyim kimi cümlə üzvünün əlavəsi sayılmır. Burada deyilir ki, üçüncü növ təyini söz birləşməsinin aslı tərəfi. Burada deyilir ki, feili bağlama tərkibinin aslı tərəfi. Və ya bu da xitabın əlavəsi kimi qəbul olunur. Əziz izləyicilərimiz, əlavə mövzusu vardı, məlumatımız bu qədər. Bizi izlədiyiniz üçün sizə çoxlu təşəkkür edirəm. Gələn 4 dərslərdə, gələn onlayn dərslərimizdə görüşənə dək. Sağ olun.